Rusya'da yaşayan ekstrasens Sirettin Rızaev müsahibəsində Tovuz polisi yandırılarak qətlə yetirilən 10 yaşlı Nərmin Quliyevanın qatilini tapmaq üçün ondan kömək istədiklərini iddia edib. Bununla bağlı son xəbər Azad danışan vəkil Mehman Muradlı bildirib ki, Zirəddin Rızayev deyəsən bu dediklərini həqiqətən yuxusunda görüb. Sadəcə o ürəyindən keçənləri olmuş kimi qələmə verir. Görünür, o Nərminin cinayətindən özünü reklam kimi istifadə edir. Zirəddin açıq şəkildə Daxili İşlər Nazirliyinə şər atır. Bu məsuliyyətsiz bir çıxış idi. O açıqlamasında Tovuz rayon polis şöbəsindən kimin ona zəng etməsi ilə bağlı konkret ad da çəkmir. Ortada konkret subyekt olmadığına görə o havaya danışmış olur. Tovuz rayon polis şöbəsinin 100-dən artıq işçisi var. Zirəddin hər zaman havadan, sudan danışan insan olub. Bəlkə də polis deyil, kimsə sıravi vətəndaş ona zəng edib ki, bax gör Nərmin haradadır, kim öldürüb.